Qarabağ Ali Baş Komandanın rəhbərliyi altında Füzuli şəhərində Azərbaycanın üç rəngli bayrağı qaldırıldı. Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan ordusu. Yaşasın Azərbaycan əskəri. Əcdadlarımızın bizə yadigar olan üç rəngli bayrağımız artıq Hadrutun mərkəzində takılı. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan ordusu! Yaşasın Azərbaycan əsgəri! Cənab Ali Baş Komandanın rəhbərliyi altında Füzuli şəhərində Azərbaycanın üç rəngli bayrağı qaldırıldı. Qarabağ Azərbaycandır! Dalğansın üfüqlərdə aynı ulduzlu bayrağ, alovlansın yüreklerde azadlıktan bir ocak, dalgalansın üfüklerde aylı ulduzlu bayrağ, alovlansın yüreklerde azadlıktan bir ocak. Kalk bir de kalk Azerbaycan, ateşinle gemi yandı, nifretliği bayrağı edin. Döyüşdən ağır tapşırıqlardan o gələndə heç vaxt döyüşün çətinliyini bizə bildirməzdi. Həmişə üzü gülərdi. Mən fəxr eləyirəm ki, onun kimi qəhrəmanın yoldaşıyam. Babadan miras qalır, bu yol qeyrət yoludur. Köməklə ulu tanrı, yatan ruhlar uyansın. Ak uğrunda savaştayım, zəfər himni çalınsın. Köməklə ulu tanrı, yatan ruhlar.